Şahbuz rayonunda mina partlayıb. Hadisə ötən gün Naxçıvan Muxtar Respublikasının Şahbuz rayonunun Ermənistanla təmas xətti olmuş və minalardan təmizlənməmiş Qanlı Göl yaylağı adlanan ərazisində baş verib. Baş prokurorluğun mətbuat xidmətindən bildirilib ki, hadisə nəticəsində 2005-ci il təvəllüdlü Şərur rayon sakini Bəxtiyar Sultanov müxtəlif dərəcəli xəsarətlər alıb. O, dərhal xəstəxanaya çatdırılaraq ona zəruri tibbi yardımlar göstərilib. Hazırda vəziyyəti ağır qiymətləndirilir. Şahbuz rayon prokurorluğunun əməkdaşları tərəfindən prokuror, kriminalist və Azərbaycan ordusunun mühəndis istehkam bölmələrinin iştirakı ilə hadisə yerinə baxış keçirilib və digər zəruri prosessual hərəkətlər icra edilib. Faktla bağlı Şahbuz rayon prokurorluğunda araşdırma aparılır.